Müstəqil həyatımızda öz ayaqları üzərində durmağı bacaran insana məncə gənclik adı vermək olar. Kitabxanalarda necə deyirlər axı, yəni öz vaxtını səmərəli istifadə etməlidir. Çünki ictimaiyyət, cəmiyyət gənclikdən örnək götürür. Ona görə də öz vaxtını səmərəli istifadə etməlidir. Kitabxanalarda necə deyirlər axı, yəni öz vaxtını səmərəli istifadə etməlidir. Çünki ictimaiyyət, cəmiyyət gənclikdən örnək götürür. Ona görə də öz vaxtını səmərəli istifadə etməlidir.